tədbirimizə xoş gəlmişsiniz. Bugün biz Azərbaycan xalqının tarixində dərin iz buraxmış, bizimlə yanaşı qürur hissi yaşadan 20 yanvar faciəsini yad etmək üçün bir araya gəlmişik. Bu tədbirdə azadlıq uğrunda canından keçən şəhidlərimizin əziz xatirəsi həsr olunur. İndi isə 20 yanvar faciəsində həyatını itirən şəhidlərimizin, azadlıq uğrunda canından keçən qəhrəman oğul və qızlarımızın əziz xatirəsini bir dəqiqəlik sükutla yad etməyi xahiş edirik. Dövlət sürücü səslənmişdir. Gecə yarısı şəhərə daxil olan tanklar, avtomatlar və hərbi texnika qarşısında silahsız insanlar dayanmış, küçələr qan və göz yaşına bürünmüşdür. Lakin xalqımız bu zorakılıq qarşısında geri çəkilmədi. Əli yalın insanlar tankların qarşısına çıxaran azadlıq istəklərini canları bahasına müdafiə etdilər. Xalqın əbədi qüruru. 20 yanvar faciəsində şəhid olan oğul və qızlarımız Azərbaycan tarixində azadlığın ilk müjdəçiləri kimi yadda qaldılar. Onların tökdüyü qan müstəqil Azərbaycan dövlətinin bünövrəsinə çevrildi. Bu faciədən sonra xalqımız daha da birləşdi və azadlıq uğrunda mübarizəsini qətiyyətlə davam etdirdi. Biz bugün 20 yanvar şəhidlərini dərin ehtiram və minnətdarlıq hissi ilə yad edirik. Onların hər biri bir ailənin faciəsi, bir ananın gözyaşı, eyni zamanda da bir xalqın qürur mənbəyidir. Şəhidlərimizin xatirəsi xalqımızın yaddaşında əbədi yaşayır və gələcək nəsillərə vətənpərvərlik, azadlıq sevgisi aşılayır. 20 yanvar həm hüzün, həm də qürur günüdür. O gecə qaranlıq çökmüşdü yerə, tarix milyon kərə təkrarlanırdı. Körpələrin üzərinə tank yeriyirdi. Qanlı çuxurlar addımlaşıydı. Neçə masum insan bulandı qana. Zalimlar zülm etdi məzluma cana. Amatəm əks olundu Azərbaycana. O gün çox günahsız insan qırılıb. Körpələr, qadınlar qanda boğulub. O gün çox zülümlər olub bizə. Danışsam bir sığışmaz sözə. O günün üstünə qara bağlanıb. Hər ilin o günü kövrəlirəm mən. Öpsə də, ketsə də neçə il. O gündən dəyişib hər şey elə bil. Üzlərdə təbəssüm güzgisi itib. Bir yolluq bağlanıb qara qərənfil. 20 yanvar gecəsi, göydən ölüm yağırdı yerə. O aylı gecədə, ahı vaylı gecədə, Bakı için ağlayırdı. Onların günahları torpağını, vətənini sevməsi idi. Hünər elə çox oldu, səsi aləmə çatdı. Kədər elə çox oldu, torpağı da ağlatdı. İllərin ürəyindən axıb qara qan gedir. Azadlıq meydanından Dağüstü parka doğru qara bir karvan gedir. Gəlib çıxdın indi qoca yaşına, qəm buludu yığılmışdı başına. Qurban olub torpağına, daşına, sən indi azadsan vətən. Həyatımda ilk dəfə bu qədər qan görüldüm, qan içində çalğanan Azərbaycan görüldüm. Hər günün arxasında sınan könül görüldüm. Bugün arzunun azadlıq günü, bugün azadlığın zirvə günüdür. Ulu babaların səpdiyi dəni, göyərdən millətin zərbə günüdür. Bugün min illərlə gələn yolların sabaha açılan nur qapısıdır. Haqqını istəyən mərd oğulların şərəflə keçdiyi nur qapısıdır.
Bugün yeryüzünde en gelin halkı özüne yeniden dönüm anıdır. Bugün hüzün günü, gem günü değil, sefaret günüdür, gurur günüdür. Şəhid rütbəsinə qalxan zamanlar, sinəsi həzrünə qalxan zamanlar, zamandan iləri sıçrayıb yəqin, tarixlər tarixdən qaldı o gecə. O qanlı yanvar gecəsi belə, sanki eyni tarix, eyni havası, göz yaşı yaxşına qarışıqsa da, yenə yaxşıdır qanlı havası. O vaxtlar tarixlər belə yazıldı. Qanlı 20 yanvar, qanlı gecəsi. Düşünsən bu tarix necə yazıldı? Unutma yanvarın qanlı gecəsi. Bu 20 yanvarda yaxşı oldu. İlləri ötürdüm, gözlərim doldu. Sanki həmin tarix qanlı o yanvar, yaxşı bugündə bu tarix oldu. Əlimizdə qərənfil, dilimizdə haqq sözü, bu günahsız millətə kömək olsun haqq sözü. Hər başdaşına sevinir, şərəf deyilər üstündə, bir əlmi qoyulubdur hər məzarın üstündə. O gün küçələrə səpildi güllər, oxundu ağıllar, deyildi dillər, deşdi köksümüzü alovlu dillər, alçaqlar alçaqca qırdılar bizi. Analar gözündə qurudu yaşlar, uşaqlar əlinə aldılar daşlar, məzarlar önündə əyildi başlar, gül kimi torpağa sərdilər bizi. Qaranlıq bir gecə idi, xalq ayrıldı birdən-birə, azadlıq eşqi ilə çıxdı meydana ürəklə. Vətənim qan ağladı, qara yanvar gecəsi, qızım sızladı, qara yanvar gecəsi. Sanki qəsdə durdular, ateş yeri qurdular, bağrımızı yardılar, qara yanvar gecəsi. Bu gün ürəklərdən qorxunun qopur, ölümün əliyle çıxan günüdür. Millətin divləri, əjdahaları bildiyin gücüyle yıxan günüdür. 20 yanvar günü o qanlı gecə, silahsız xalqıma divan tutuldu. Azadlıq deyərək toplaşan xalqa, odlu silahlardan ateş açıldı. Əlyanın xalqı dinc əhalinin üstünə onlarla tank yeridildi. Tarix görməmişdi belə vəhşilik, yüzlərlə həmvətən şəhid edildi. Nə qoca, nə cavan, nə qız, nə gəlin, əzdilər, seçdilər, körpələrəcən. Bakı qan ağladı, fəryad qopardı, gecədən başlamış düz səhərəcən. Qorxuyla döndərmək istəsələr də, xalq öz amalından geri dönmədi. Nə şahta, nə ordu, nə də tanklar xalqımın əzmini qıra bilmədi. Qatil gülləsinə qurban gedərkən, gözünü sabaha dikdi şəhidlər. Üç rəngli bayrağı öz qanlarıyla vətən torpağını çəkdi şəhidlər. Şəhidlər xiyabanı, boynu bükük çiçəklər, müsalına yetməyən, saya gəlməz ürəklər, məzarlar sıra sıra, başdaşları yanmayan, bu torpaqda uyuyur, sayısız igid qəhrəman. Şəhidlər xiyabanı, tarixin dünyadayım, lütfən sevən ürəyim, nakam can sirdaşlarım. Şəhidlər xiyabanı, tarixin düyünləri, millətin məhvə məhkum, düşünən meyilləri. Deyirlər şəhəri boşun yerdir, bu gecə başı yaşmayacaq. Hamı yere tuttu, bana verdi. Sus, yere çökür. Sizcə mövcud olmamışıq. Son xəbərdarlıqdır. O silahı oğluna doğrultma, sənin anan var. Aman deyir. Əmri yerdə yetiriləcək. Siz tankla gəlmiş, biz sürəklə. Aman deyir, bunlar qorxsuzdur, silahdan da qorxmurlar. Onlar silahsız idi. Onlar sadəcə haqq istəyirdi. Mən son dəfə deyirəm, hamı yere çökəcək. Biz cinayətkar deyilik. Siz qanunu pozursunuz. Hansı qanun öz torpağımızda yaşamaq qanunsuzdur? Sən sus. Susmaq üçün çox keçdi. Bu torpaq bizimdir. Şəhərdə fövqəladə vəziyyət olunub, ancaq çox adam bundan xəbəri yoxdur. Şəhər sakinləri rəqs eləyək, komendant saatına səhər xəbər tutur. O silahları yığışdırın, qorxaqlar. Qarşımızda uşaq ana ata var.
Əmrə tabe ol. Biz diz köçməyəcəyik. Bunlar qadın uşaqdır. Əgər biz küllələyərlər. Yerə tökül. Biz bugün ölsək də sabah azad doğulacağıq. Mən sənin qarşında diz çökmürəm. Mən yalnız vətənin qarşısında baş əyirəm. Sən ana deyilsən, sən üsyansızsan. Xeyr, mən Azərbaycan anasıyam. Mən qorxuram, amma qorxum azadlıqdan böyük deyil. Torpaq üstünə komutan verin, mən də digər səfər edərəm. Bəzən bir gecə əsr oyadır. Siz tutulacaksınız. Vətən uğrunda candan keçən anada olur, əbədi yaşayır. Atəşə hazır olun. Usta boşaltılmalıdır. Bu gecə hamı böyüyür. Deyirəm usta boşaltılmalıdır. Buradayam, qorxma. Əllərim titrəyir, amma səni buraxmayacağım. Mən bu gecə qorxdum qızım. Qorxumu da gizlətmədim. Amma bunu bil ki, insan qorxa-qorxa da dik dura bilər. Bu torpaq qorxudan imtina edənlərin torpağıdır. Ana, səhər olacaq. Olacaq, amma biz əvvəlki kimi olmayacağıq. El aşığı, sülh əsgəriyik. Biz vətən naminə ölsək, dirilərdən diriyik. Mənim öz ulduzumun bağrına batmış yılanım. Bizi öndə, yönü bayraqdakı 3 rəngdən alın. Sən bu gül bayrağın altında məramınca yaşa. Duyma düşmən nəfəsindən ona çirkab ulaşa. Sənin öz bayrağının kölgəsi cənnətdir sənə. Güneş hər gün doğuranda içimizdən vətənə. Bizi bir bağlımızı yazdı qılıncın kəsəri. Bizi bir etdi dədəm qordu doğuznamələri. Azərbaycanımız, Türk'ün oğuzlar vətəni. Ər oğullar, ər igidlər, kişi qızlar vətəni. Sənin haqqın da azadlı, sənin eşqin iman. Tapınar hakkı ve insanlığa haktan doğulan. Bayrağımızı, Susana
kişilik şagirdlərini, hər birinizi özəl bir gündə salamlayıram və dəyərli valideynlər, dəyərli qonaqlar, öz qızıl vaxtınızı bizim şagirdlərimizə, balalarımıza sərf etdiyinizə görə hər birinizə dərin təşəkkür